Uşaqlar, siz də bunu çox istəyirsiniz? Hə. Davo, sənin fanatların var, bilirsən sən onu? Sən artıq böyümüsən, sənin fanatların da var. Hamı səni çox istəyir, Davo. Sən öz fanatlarına nə demək istəyirsən? Sözün var fanatlarına? Hə. Nə demək istəyirsən onlara? Bilmirsən? Uşaqlar, fanatlarına soruşaq görək, səndən nə istəyirsən? Fanatlar, siz sözünüz var Davuda? Mən Davudu çox istəyirəm. Bəs sən də çox istəyirsən? Mən də. Bəs sən necə? Mən də. Onda biz gəlmək xoruna deyək. Biz Davud çox istəyirik. Davud, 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 Davud. Təbəssüm, təbəssüm. Davud, Davud. Deyəsən, əsəbləşmirsən, gözümüz adını bizə şey edirsən. Davud, mən bax görüm. How are you doing, Davud? Davud, uşaqlar, sizə Davud şirin baladır. Hə. Davud, biz hamı sən çox istəyirik, Davud. Sən niyə belə şirin sən? Davud, nə istəyirsən? Ürəyə nə istəyir? Su istəyir. Nə? Su istəyir. Su nə istəyirsən? Qaba istəyirəm, qabası istəyirəm. Vay, vay, ən pis vaxtda elə şey istəyirsən ki, su nə istəyirsən? Davud, kim gəlsin, daha kim... İstəyirəm. Nə? Səsqa istəyirəm. Səsqa, vay, vay, harada pis şeylə olaq istəyir. Davud, su nə istəyirsən, Davud? Davud, kim gəlsin bura? Daha kim gəlsin sənin yanına? Kim gəlsin? Davud, kim gəlsin sənin yanına? Bilmirəm. Ba, İbrahim gəlsin. Hə. Sonra kim gəlsin? Bilmirəm. Və baxın, Aysun gəlsin. Aysun gəlsin. Qız Aysun çox istəyir. Sonra kim gəlsin? Zeynəb gəlsin. Zeynəb. Hə. Sonra? Aysun gəlsin. Aysun, Zeynəb. Sonra? Aysun, Zeynəb. Sonra? İbrahim, sonra kim gəlsin? İbrahim. Ha? Şey deyir, həmişə Aylin də çox istəyir. Sonra kim gəlsin, Davud? Aylin gəlsin. Aylin, yaxşı, onda buradan onlara mesaj veririk. Aysun, İbrahim, Zeynəb, Aylin, tez gəlin, Davudu görün. Yaxşı, Davud, onda kameraya əllə, onlara bir buradan salam göndər. Onu ver. Nəyi? Onu. Kameranı. Yaxşı, yaxşı. Sağ ol, Davud. Biz getdik, sağ ol. Sağ ol.